Salam əziz izləyicilərim, xoş gördük hər birinizi. Bu günləri mən çox asan, çox dadlı, ləzzətli toyuq kotleti hazırlayacağım. Hazırlamağa keçmədən öncə kanalıma dəstək üçün abunə olub bəyənməyi unutmayın və videolarımı sonradan izləyin. İndi isə keçək hazırlanmasına. Hazırlamaq üçün 2 ədəd toyuğun sinə ətini, 2 ədəd böyük soğanı və 100 qram qoyun quyruğunu ət maşından keçirib bir qabın içərisinə əlavə edirəm və 1 ədəd rəndənin xırda gözündən keçirilmiş iri ölçülü yer kökünü əlavə edirəm. 1 yemək qaşığı manlı, 2 ədəd yumurta, 1 dəstə xırda doğranmış süd, 1 yemək qaşığı duz, 1 çay qaşığı sarı kök və yarım çay qaşığı da qırmızı pul biber əlavə edib qarışdırıram. Ət maşından keçirilmiş soğanın və rəndədən keçirilmiş yer kökünün mütləq şəkildə suyunu süzgəsindən süzmək lazımdır. Əks halda ətin içərisində su salıb bişirərkən ətimiz, kotletimiz dağıla bilər. Əti yaxşı qarışdırıb bitirdim. Üzərini streç kolonka ilə bağlayıb soyuducunun üst gözündə yarım saat dinləndirəcəm. Və yarım saat keçdi, soyuducunun üst gözündən əti çıxarıram və başlayıram ətdən kotletlər hazırlamağa və isidilmiş tabağın içərisinə bir qədər bitki yağı əlavə edirəm və 100 qram da kərə yağı əlavə edib əriməyini gözləyirəm. Kərə yağı tamamilə əridikdən sonra ətə kotlet forması verib tavanın içərisinə düzməyə başlayıram. Kotletimin bir üzü bişibdir. İndi isə digər üzünə çevirirəm. Kotleti zəif odda bişirmək lazımdır. İçərisi tamamilə bişsin deyə. Artıq kotletlər bişibdir. Ocaqdan götürürəm. Və mənim artıq yeməyim hazırdır. Gördüyünüz kimi çox gözəl, çox möhtəşəm bir kotlet alındı. Hazırlayanlar əminəm ki, heç vaxt peşman olmayacaq. Yupinmuşaq, bir gün keçsə belə heç vaxt bərkiməyən bir kotletdir. Çox dadlıdır. Hər kəs hazırlasın. Hazırlayacaq olanlara öncədən müş olsun deyirəm. Və kanalıma hələ də abunə deyilsinizsə, abunə olub. Və zil səsini aktiv edin ki, paylaşdığım videolarda anında xəbərdar olun. Və videolarımı bəyənibsizsə, bəyənmə işarəsinə toxunub, like edin və videolarımı yaxınlarınızda paylaşın. İzlədiyiniz üçün təşəkkür edirəm. Gələn videolarda görüşmək ümidi ilə. Hələlik, sağ olun.